Xırdalanda köhnə bazarla üzbəüz Kristal 1 yaşayış kompleksində, hörmətli izləyicilər. 13 mərtəbəli yaşayışlı binanın 10-cu mərtəbəsidir. Mənzilimiz tam əşyalı olaraq satılır. Gördüyünüz kimi burada kuxuna studiya yığılıb. Mənzildə nə əşya görürsə, hər biri mənzildə qalacaq. Binanın iki sürətli lifti, yeraltı, yerüstü parkovkası. Burada sanuzel hissəsi, hamam otağı bir yerdə. Burada da belə bir yataq otağı yığılıb. İki otağa düzəlmə mənzildir. Bu yataq otağından da balkon hissəsinə çıxış var. Burada da balkondur. Kombisidir, balkona quraşdırılıb. Kristalın düz Targovu küçəsində. Hörmətli izləyicilər, mənzilimiz Xırdalanda Kristal 1 yaşayış kompleksində 13 mərtəbəli yaşayışlı binanın 10-cu mərtəbəsidir. Sahəsi 42 kvadrat. Sənəd kupça, qeydiyyatda heç kəs yox. Qiymət 98 min manat. Təbii ki, real müştərilərə sahibi tərəfindən endirim nəzərdə tutulub. Buyurun, zəng vurun. Diqqətinizə görə çox sağ olun.